Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şirah li sadri ve yassir li amri ve ahlul uqdatan min lisani yafkahu qavli. Birincisi, aziz ve değerli Müslüman bacı ve kardeşlerim, ilk önce özüme, sonra sizin her birinizi ucu büyük olan Rabbimizden hak tekvasıyla korkmağı nesil edirəm. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allah'ın dərgahında Allah'da ən çox qorxanınızdır. Şiyəliyə baxış, şiyəliyin həqiqəti adı altında olan dərslərimizə davam edirik. Bugünkü mövzumuz Abdullah ibn Səbah barəsində olacaq. Və öyrənəcəyik ki, Abdullah ibn Səbah həqiqətdirmi? Yoxsa əhli şiyənin söylədiyi kimi uydurma bir qəhrəmandır, hansı ki Əməbilər və Abbasilər tərəfindən uydurulub ki şiyəliyi gözdən salsınlar. Ötən dəstimizdə biz şiyəli və həmçinin rafizili barəsində danışdıq və söylədik ki Əli şiyəsi deyildiyi zaman o zaman olan insanlar Həzrət Əlini fəzilət cəhətindən Osman radiyallahudan üstün tutardılar. Lakin onların sevgisi digər sahabələrə, həmçə Abu Bakr və Ömərə idi. Və onlar heç vaxt Həzrət Əlini Abu Bakr və Ömərdən qabağa keçirməzdilər. Və söylədi ki, sonradan bu, Əli şiyəsi adı altında Abdullah ibn Səbanın fitnəsi nəticəsində artıq bu rafiziliyə çevrildi. Necə ki, Zeynül Abidin, Əməvilər üzərinə Kufəyə hücum etdiyi zaman ən çətin bir anda onun ətrafında olan rafizilər onu tərk etdilər və o da onlara rafaddumuni, yəni məni tərk etdiniz, uzaqlaşdınız deməklə onlara bu adı vermişdir. Sonradan bu ad siyasi bir cərəyana çevrilmiş və Abdullah ibn Səbanın fikirləri yayılmağa başlamışdır. Və ola bilər ki, bugünkü Rafizilər bunu inkar etsinlər və desinlər ki, biz Rafizi deyilik və bizdə Abdullah ibn Səbah, biz Səbahi deyilik və yaxud da Abdullah ibn Səbahdan bizdə heç bir fikirlər yoxdur. Lakin necə ki, söylədiyimiz kimi xavaricilər, bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında çıxmış və Allah Rasulü onların hər birisinin öldürülməsini və cəhənnəm köpəyi olaraq onları adlandırmışdır. Və Allah Rasulü buyurub ki, qiyamətə kimi onlar olacaq və onların fikirlərini, ideyalarını daşıyan insanlar olacaq. Və bu günləri xavaric adında bir kimsə olmasa da belə, onun fikirlərini və ideyasını daşıyan nə qədər insanlar var. Təkfir cəmaatı, cihad cəmaatı, cəmaat təbliği və s. kimi adlarla mövcudlar onlar, hizbilər və s. Eyni ilə Abdullah ibn Səbanın qoyduğu o fikirləri, o ideyaları bu günlərə daşıyan rafizlər vardır ki, hansı ki onlar Əbu Bakr və Ömərə lənət oxuyur, onları söyür, təqqir edir və necə ki onların imamları öz kitablarında qeyd edirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra 4 sahabədən, bir rəvayətdə 5 sahabədən başqa hamısı dönük çıxdılar və İslamdan çıxdılar. Və bu cür də ideyaları, fikirləri bugünkü rafizilərdə də, əhli şiyədə də vardır. Biz inşallah bunların hamısına bir-bir toxunacaq. Və Abdullah ibn Səbanın məsələsinə gəldikdə isə Abdullah ibn Səba məsələsi əhli şiyə elm əhli arasında böyük bir ixtilafa səbəb olan məsələdir. Yəni əhli sünnə yox, əhli şiyə imamları elm əhli arasında. Bugünləri hər bir müsəlman İnternetə girib Abdullah ibn Səbah haqqında məlumat toplaya bilər və baxa bilər orada necə əhli şiyə alimləri biri-biri ilə bu məsələdə mübahisə edirlər və bəziləri onu yalan, uydurma bir qəhrəman olduğunu söyləyir, digərləri isə onu səhih və həqiqət olduğunu söyləyirlər. Və inşallah biz bunların hamısına toxunacaq ki, Abdullah ibn Səbah yalan deyil, həqiqətdir. Və ilk öncə biz əhl-i sünnə mənbələrinə baxaq, görək ki, əhl-i sünnə imamları nə deyir onun barəsində. Və biz ötən dərslərimizdə söylədik ki, Abdullah ibn Səbah yahudi idi, Yəmən
Yahudilərindən idi, Sana şəhərində doğulmuşdur. Ömər radiyallahu anhunun deyilənə görə xilafəti zamanı doğulmuş və Osmanda artıq özünü İslam'a girdiğini, müsəlman olduğunu, lakin batinən küfrü, nifaqı gizlədən bir kimsə olmuşdur. Anası isə həbəşili bir qadın olduğu üçün ona İbn-i Səuda, yəni qaranın oğlu deyərdilər. Və bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında Allah Resulü bir çox Yahudilər, Yahudi tayfaları, qəbilələri ilə mübarizə aparmışdı. Bəni Qaynuka kimi, Bəni Qureyza kimi, Bəni Nədir kimi Yahudi tayfalar vardı ki, onları Allah Resulü İslam'a dəvət etmiş, qəbul edənləri, tövbəni qəbul edib İslamı giranları əff etmiş, qəbul etməyənlərə isə qarşı mübarizə aparış, onları darmadağın etmişdir. Və bu kin, küdurət o vaxtdan onların qəlblərində var. Və onlar hər bir zaman çalışıblar ki, ondan sonra İslamı və müsəlmanlar arasında çaxnaşmasa, İslamı dağıtsınlar, parçalasınlar. Və bunu Abdullah ibn Səbanın əli ilə, o lənətullahın əli ilə etməyə nail oldular. Osman radiyallahu anhunun xilafəti zamanı. Osmanın öldürülməsi, Həzrət Əlinin öldürülməsi ilə. Şeyxülislam İbn Teymiyyə, rahimahullah, Məcmu Fətavasının bir neçə cildində bu barədə danışır və deyir ki, Abdullah İbn Səba ilk olaraq rafizi ideyalarını, rafizi fikirlərini gətirən bir kimsə idi. Və o deyir, münafiq və zındığın biri idi. Və Şeyxülislam İbn Teymiyyə deyir ki, o deyir, rafizi bidətini necə ki, xristiyanlığa apostol Pavel xristiyanlığı pozduğu kimi, bu barədə biz ötən dərsdə danışdıq və bilirsiniz ki, apostol Pavel Yahudi əsilli bir insan olur. Xristiyanlığı dağıtmaq üçün özünü İsa əleyhissalamın yeryüzündə canişini, xəlifəsi təyin edir və insanları azdıraraq xristiyanlığı dağıdır, parçalayır içərisində. Və deyir ki, Şeyxülislam İbn Teymiyyə necə ki, apostol Pavel özünü xristiyan olaraq göstərərək xristiyanlığı dağıtdığı kimi Abdullah ibn Səba da müsəlmanların içərisinə girib münafiqlik, nifaqı yaymaq və həmçinin müsəlmanların arasında fitnə salmaq və Osman radiyallahu anhunun qətli ilə nəticələnməsinə gətirib çıxartdıdır. Başqa bir yerdə deyir ki, yəni şiyəliyin adının, yəni şiyə adının rafizi adı ilə əvəz olunmasının səbəblərindən Şeyxülislam İbn Teymiyyə rahimahullah deyir ki, bəzi qulət şiyələrin həddini aşaraq Həzrət Əlini ilah səviyyəsinə qaldırmaları oldu. Və onlar dedilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem özündən sonra xəlifə Həzrət Əlini təyin edib. Və bununla başladılar Abu Bakr və Ömərə lənət oxumağa və onları söyməyə nə vaxt, o vaxta qədər ki, bu xəbərlər Həzrət Əliyə gəlib çatdı və o, onların öldürülməsini, yandırılmasını əmr etdi. Əhl-i sünnə mənbələrində dəyərli müsəlmanlar bir neçə kitabların adlarını qeyd edib. Məsələn, misal üçün tarixi təbərini qeyd etmək olar. 5-ci cilddə bu barədə danışır, 6-cı cilddə danışır bu barədə Hicri 2-ci və 3-cü əsrlərdə yaşamış bir alimdir. İbn Hibbandır. Həmçin Bağdadinin, bilirsiniz, tarixi Bağdadi kitabı var və həmçin Beynəl Firaq adlı kitabında bu barədə danışır. İbn Əsir öz tarixində danışır. İbn Əsakir öz tarixində danışır. İbn Kəsir Əl-Bidayə və Nihayəsində bu barədə 7-ci cildində danışır. İbn Heysəm öz tarixində danışır. İbn Sad Təbəqatül Kubrasında bu barədə geniş şəkildə danışmışlar. Abdullah İbn Səbanın həqiqət olduğunu və ilk olaraq xəlifələrə qarşı kin küdurətin yayılmasını, Osmanın öldürülməsinə, Həzrətənin öldürülməsinə səbəb olan bir fitnəkar lənətullah olmuşdur. Və necə ki, tarixi Təbəridə Təbəri rahimahullah qeyd edir ki, Abdullah İbn Səba diyar-diyar, kənd-bəkənd deyir, şəhərləri, kəndləri gəzərlidir. Və o deyir, Mədinədən Misrə, Misirdən Bəsrəyə, həmçində Həkim İbn Cəlbənin evinə gəlir və onu dəvət edir. Və bu cür nədir? Qahirədə, Küfədə gələrək deyir, öz fitnəsini Osmana qarşı, həmçinin Muaviyyə qarşı deyir, insanları deyir, qaldırmağa başlayardı.
Və hətta rəvayətlərdə gəlib ki, Həzrəti Əli radiyallahu anh ilə qarşılaşan bəzi müsəlmanlar ondan gələn məktublar barəsində xəbər verilər. Həzrəti Əli radiyallahu anh deyir ki, vallahi deyir ki, mənim bu məktublardan xəbərim yoxdur. Bunları kim yayır, bunları kim paylayır, kim bölüşür deyir bunları. Və bütün bunlar Həzrəti Əlinin və Osmanın zamanında başlayaraq Həzrəti Əlinin vaxtında olur. Hətta Həzrəti Əli radiyallahu anh Küfə məscidindən çıxanda insanların onun qarşısında səcdə etdiklərini görür və təəccüblənərək, dəhşətə gələrək, Subhanallah, bunlar nə edirlər? Onlar deyirlər ki, biz sən bizim ilahımızsan. Sən bizim ilahımızsan, deyirlər. Və onları üç gün, o da deyir ki, görün nə gözəl kəlmələr deyir onlara. Həzrət Əli, mən də deyir, sizin kimi yiyirəm, içirəm. Mən də sizin kimi insanam, bəşərəm, ölürəm. Allahu Akbar. Yəni, onlara bildirmək istəyirdi ki, mən ilah deyiləm, mənə ilah sifətlərini verməyin. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm Həzrət Əliyə demişdi, sənidir insanlar, iki qrup insanlar sevəcək və onlar ikisi də həlak olacaq. Biri həddi aşanlar, biri isə nədir? Aşağı salanlarsa. Hər ikisi də həlak olacaq. Sənidir insanlar, İsa aleyhissalamın şirtdikləri kimi sənə də şirdəcəklər. Allahu Akbar. Bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləm Həzrət Əliyə xəbər vermişdi artıq. Və Həzrət Əli rəvayətlərdə gəlib ki, üç gün onları dəvət edir tövbəyə. Lakin onlar tövbə etmək istəmirlər. Və yenə də onun ilah olduğunu söylürlər. Və bu zaman Həzrət Əli qəzəblənərək bir dərə qazdırır və tonqal qaladıraraq onları ora atır. Atmağa əmr edir. Hətta rəvayətlərdə gəlib ki, bəziləri özü özlərini atırdılar o tonqala. Və onlar deyirdilər ki, biz daha da əmin olduq ki, sən həqiqətən də ilahsan. Çünki Allah-u Teala öz bəndələrini, qullarını odla cəzalandırır, sən də biz odla cəzalandırırsan. Subhanallah lazım. O zaman İbn Abbas kimi, İbn Ömər kimi sahabələr Həzrət Əli radiyallahu anhaya nəsiyyət edirlər ki, odla cəzalandırmasın. Çünki Allah-u Teala odla cəzalandırır. Və Həzrət Əli onların əksəriyyətini açır, buraxır və Abdullah İbn Səba da İranın Mədain şəhərinə gəlir və sürgün edilir ora və oradan sonra başlayır öz fitnəsini yaymağa. Subhanallah lazım. Hətta ona Həzrət Əli radiyallahu anh ölüm xəbəri gəlib çatdırdı, o deyir ki, ölməyib. 70 dəfə deyir, onun başını gətirsəz də deyir, inanmaram. Onun yerinə deyir, öldürülən şeytandır. Şeytan onun simasına girib və öldürülmüşdür. O isə səmalardadır, buludlardadır və nə edəcəkdir? Qayıdacaqdır. Necə ki, bu barədə Qummi öz təfsirində rəca eytiqadının olduğunu Qaf surəsinin 42-ci ayəsində təfsirində danışır. Rəca eytiqadı. Rafizlərdə rəca eytiqadı var ki, Abdullah ibn Səbadan qalıb bu. Bax, bu günləri onlar ki, inkar edirlər ki, biz Abdullah ibn Səbanın bizimlə heç bir əlaqəsi yoxdur. Lakin bu fikirlər var. Təfsir Qummidə Qaf surəsi 42-ci ayətində rəca eytiqadından danışır. Və onlar eytiqad edirdilər ki, Həzrət Əli gələcək, qayıdacaq. Həmçinin Nəmin surəsi 82-ci ayətdə o əhl-i sünnədə bilirsiniz ki, dəbbətül ərd var. Dəbbətül ərd yerdən çıxan heyvandır. Hansı ki, qiyamət günü çıxacaq, mömin ilə kafir ayırt edəcək. Onlar deyirlər ki, o Həzrət Əlidir. Dəbbətül ərd. Nəmli surəsi 82-ci ayətində danışır, Əl-Qummi. Və gəlib ki, rəvayətlərdə başqa şiə mənbələrindən necə ki, Fərq Beynəl Firaq kitabında səhifə 234-də Əlidir buludlarda dir gəzirdir. Küləkdir onun nəfəsidir. İldırım onun qəzəbidir. Subhanallah lazım. Və bu rəca eytiqadı onlarda var və onlar eytiqad edirlər ki, Mehdi gələcək. Mehdi gələcək hardansa. Amma əhl-i sünnə eytiqadı Mehdi doğulacaq. Bu barədə biz inşallah Mehdi barəsində danışanda deyəcəyik. Gələcək və Abu Bakr və Öməri dirildəcək. Yəni, bu cür nə də yazılıb onların kitablarında. Dirildəcək Abu Bakr və Öməri, onları yandıracaq. Ayşə radiyallahu anh dirildəcək, onu şallaqlayacaq. Bu onların rəca eytiqadıdır, dəyərli müsəlmanlar. Və Təbəri deyir ki, özlərini isə öz torlarını qurmağa və öz tikanlarını daha da uzatmağa başladılar. Fürsət və əlverişli şərait gözləyib əlini deyir, qalxan etdilər. Etdilər ki, onu özlərinə vəli edib onun tərəfini tutsunlar. Özlərini onun və hakimiyyətinin vurğunu kimi göstərdilər. Və beləliklə Peyğəmbər sallallahu aleyhi və səlləmin gəznəsi iki qızının
yoldaşı, Zinnureyn ləqəbli Osman radiyallahu anhun ən həyalı insan idi. Allahu akbar. Peyğəmbər sallallahu aleyhi ve sellem Osman radiyallahu anhun üçün deyərdi ki, mələhlərdir səndən həya edir. Mən səndən necə həya etməyim? Mələhlərin həya etdiyi bir insan idi Osman radiyallahu anhun. 82 yaşında evinin içərisinə hücum edərək xaincəsinə onu öldürürlər. Hətta həmin günü, həmin gecə Osman radiyallahu anh yuxu görür və görür ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, ey Osman, sabahsı günü oruç tut. Sən bizimlə, Abu Bakr və Ömər də orada deyir, sən bizimlə axşamdır iftar edilirsin. Axşam da öldürülür, şəhid edilir. Və ondan sonra o quldurlar, cümurlar Beytülmala. Yoldaşı deyir ki, Subhanallah, sizin əksil məqsədiniz bu idi, Beytülmal idi. Və o yoldaşını öldürürlər. Və bu zaman sahabələrin əksəriyyəti həc ziyarətində idilər, Ayşə radiyallahu anhə başda olmaqla. Və onlar Zülhiccə ayının 18-i Osmanın öldürülməsindən sonra xəbər tuturlar. Həzrət Əli radiyallahu anhu, övladları Həsən Hüseyin, Abu Hurey radiyallahu anhu onu qoruyanlardan idi. Lakin Osman radiyallahu anhu qanın tökülməməsi üçün, çox müsəlmanların qırılmaması üçün qoymur onları qorumağa. Deyir ki, etməyin, qorumayın mənidir. Subhanallah lazım. Və hətta Həzrət Əli radiyallahu anhu qəzəblənir öz övladlarının üstünə. Yəni siz deyir, necə deyir onu qoruya bilmədiniz? Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabəsini necə deyir qoruya bilmədiniz deyir. Və bu Abdullah ibn Səbanın fitnəsi idi ki, hansı ki bu fitnə səbəbi ilə müsəlmanlar arasında, yəni bu cürlə çaxnaşma düşdü. Və onun fitnəsi idi ki, Abu Bakr və Ömərə və Peyğəmbər sallallahu aleyhi ve sellemin cin digər cənnətlə müjdələnmiş sahabələrinə artıq onlara qarşı nifrət, kin paylaşılması, nifrətin, kinin çoxalması başlanmışdı. Necə ola bilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem 23 il ərzində öz sahabələrini tərbiyə edə bilməmişdi? Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrini təqqir etmək, onları Allah Rasulundan sonra kafir olduqlarını söyləmək birbaşa Allah Rasulundan təqqirdir, dəyərli müsəlmanlar. Birbaşa Peyğəmbər sallallahu aleyhi ve selleme təqqirdir. Bu günləri bizlərin əlimizdə tutaraq oxuduğumuz Allahın kitabı, Quran-ı Kərimi bizə həmin o sahabələr öz dilləri ilə rəvayət edib çatdırıblar. O qiraətləri. Biz bu günləri onların bizə rəvayət etdiyi o Quran-ı Kərimi oxuruq, amma bunlar deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra 4 nəfərdən başqa hamısı mürtəd və kafir oldu. Mürtəd və kafir oldu. Sonra sünni mənbələrində, əhl-i sünni mənbələrində qeyd olunur ki, deməli dəyərli müsəlmanlar, Suveyd ibn Qəflə deyir ki, Abu Bakra gəldim Həzrət Əlinin yanına və dedim ki, Abu Bakra və Ömərə qarşı çıxan qövmə rast gəldim. Və bunu Əliyə xəbər verdim. Əgər onlar o cümlədən Abdullah ibn Səba açıq dediklərinin sənin qəlbində keçən şeylər olduqlarını bilməsələr, buna cürət etməzlər. Yəni, o insan gəlib Həzrət Əlinin yanına deyir ki ona, yəni onların ki, Abu Bakr və Ömərə qarşı dedikləri sözlər var. Yəni, onlar yəqin səndən bunu eşidiblər. Səndən xəbər tutublar, ona görə bunu deyirlər belənçinə. Və bu zaman Əli radiyallahu deyir ki, Allah qorusun bizləri belə bir şeydən. Allah bizə rəhm edib ki, bu fikrə salmayın. Sonra ayağa qalxıb, əlimdən tutdu və məni məscidə apardı. Minbərə qalxıb, saqqalını bu cürünə belə ovdu deyir. Sonra saqqalıdır, ağabbaq idi. Göz yaşları saqqalına süzürdü. Adamlar toplaşana dək yerə baxdı. Sonra hamıya müraciət edib belə dedi. Görəsən, mənim qardaşım Rasulullah və onun iki vəziri, iki dostunu, Qureyşin iki ağasını, müsəlmanların iki ağasını dilə gətirənlərin fikirləri nədir? Mən deyilən sözlərdən xəbərsizəm. Bunları deyənləri cəza gözləyir. Onların hər ikisi Rasulullah sallallahu aleyhi ve sellemin Allah əmrini yerinə getirməkdə məhəbbət və vəfa ilə yoldaşlıq etmişlər. Onlar Rasulullah zamanında əmrlər vermiş, qadağalar qoymuş, qəzəblənib cəzalar vermişlər. Rasulullah hər kəsin rəyini onların rəyinə bərabər bilməmiş və heç kəsi onları sevdiyi kimi sevməmişdir. Allah əmrini yerinə yetirilməsində onlar kimi əzimli adam görməmişdir.
o öləndə də onlardan razı olaraq dünyasını dəyişmişdir. Müslümanlar da onlardan razıdırlar. Onlar öz işlərində və davranışlarında Peyğəmbər sallallahu aleyhi ve sellemin əmrindən və onun nə onun sağlığında, nə də onun ölümündən sonra onun əmrindən çıxmayıblar heç vaxt. Bütün bu sözləri Həzrət Əli deyir minbərdə. Bu qayda ilə dünyasını dəyişdilər. Allah onların hər ikisini rəhmət eləsin. Toxumu cücərdənə və insanları yaradana and olsun ki, onlar yalnız ləyaqətli mümin olmayan adamlar sevməz. Onlara yalnız dinsiz, utanmazlar nifrət edə bilər. Onları sevmək Allaha yaxınlıq, onlara nifrət etmək kafirlikdir. Bir rəvayətdə isə belədir, Allah onların ikisinə qarşı öz ürəyində gözəl niyyətlərdən başqa bir şey bəsləyənə lənət etsin. Amin. Amin, qardaşlarım. Allah subhanahu teala onlara nifrət bəsləyənə Allah lənət etsin. Hidayəti layiq isə Allah teala ona hidayət etsin. Lənəti layiq isə Allah teala onu lənətləsin. Həqiqətən də bu Həzrət Əli radiyallahu anhunun Abdullah ibn Səba barəsində əhl-i sünnə mənbələrdən olan əhl-i sünnə imamlarının sözləridir. Və əhl-i sünnə etiqad edir ki, Abdullah ibn Səba olub tarixdə. Olub. Və bu fikirləri, rafizlərin fikirlərini ilk yayan da o olub. Və biz söylədik ki, əvvəldə ki, rafizi imamları, rafizi alimləri Abdullah ibn Səbanın olmasını inkar edirlər. Və onlar deyirlər ki, bu əhl-i sünnətin şiyələri gözləri salmaq üçün ortaya atdıqları, əfsanə uydurduqları bir qəhrəmandır. Necə ki, bu barədə müasir şiyə alimləri deyir. Söylədiyimiz kimi, internetə girib baxa bilərsiniz, araşdıra bilərsiniz. Və böyük bir ixtilaf səbəbi olan bir söhbətdir onların arasında. Hətta onların içərisində müasirlərdən, biz keçmişdəkilərdən danışmırıq. Biz müasir şiə alimlərindən danışırıq ki, onlar özləri bir-birlərinə ixtilaf ediblər, müasirlər. Keçmişdəkilər hamısı, dəyərli müsəlmanlar, bir ağızdan söyləyirlər ki, Abdullah ibn Səba adında bir nəfər olub və Həzrət Əlinin imaməti barəsində, Əbu Bakır və Ömərdən qabaq hakimiyyətə gəlməsi barəsində olan bütün bu fikirləri o yayıb. Hər bir yerə o yayıb və inşallah ki, o mənbələr hamısını oxuyacaq. Biz müasirlərdən danışırıq ki, müasirlər bir-birləri ilə ixtilaf ediblər. Və onlardan biri Seyyid Muhammed Əl-Hüseyn Əl-Kəşi deyir ki, İbn-i Səba Əməvilərin və Abbasilərin uydurmasıdır. Murtaza Əsqəri Muhammed Cavad Muğni Aqniyyətül İslamiyyədə deyir ki, mən daha cahil və daha ağılsız insan tanımıram. O kəsdən ki, Səbanı bizlərə, imamilərə nisbət edir. Şiyələrin düşmənləri uydurublar bu adı. Onlar belə deyirlər, bəli. Və onlar iddia edirlər ki, Abdullah ibn Səba adında bir kimsə olmayıb, bunu sünnilər uydurublar. Və onlar deyirlər ki, Abdullah ibn Səba barəsində bütün rəvayətləri hamısını Seyf ibn Ömər adında bir nəfər rəvayət edib. Və ümumiyyətlə, Əhl-i Şiyədə bilin ki, heç vaxt hədis elmi olmayıb. Və onlar hədis elmindən 7-8-ci əsrlərdə xəbər tutublar ki, belə bir elm var. Və hətta mən bir neçə videoda baxdım ki, orada Əhl-i Şiyədən olan insanlar Seyf ibn Ömərdən danışanda, Seyf ibn Ömərin zəif olmasını söylədikləri zaman Əhl-i Sünnə mənbələrinə istinad edirlər. Çünki öz mənbələrində heç bir şey yoxdur onun barədə. Əhl-i sünnə mənbələrinə nisbət istifadə edərək deyirlər ki, İmam Nəsəidi, İbn Həcərdi, Seyf ibn Öməri zəif ravi saymışlar. Yahya ibn Məin onu zəif zındıq saymış və uydurma hədislər danışdığını söyləmişdi. Və həmçinin digər əhl-i sünnə imamların adlarını zikr edir. Çünki onlara hər hansısa bir iş səhv edəndə, çünki çıxılmaz vəziyyətdədir, Seyf ibn Ömər ravayət edib, Abdullah ibn Səba haqqında yaxşı, necə edək ki, bunu zəif və uydurma olduğunu söyləyib. Buna görə də əhl-i sünnə mənbələrinə müraciət edirlər ki, onlar belə deyirlər. Bəli, biz də inkar etmirik. Biz də deyirik ki, Seyf ibn Ömər haqqında olan məlumatlar, deməli, Seyf ibn Ömərdən gəlib, Abdullah ibn Səbadan gəlib, Abdullah ibn Səba barəsində olan məlumatlar Seyf ibn Ömər adlı ravi insan rəvayət edib və o da
hədis ravisi kimi, hədis rəvayət edən kimi zəifdir. Hədis rəvayət edən kimi zəifdir. Diqqətlə dinləyin. Lakin İmam Zəhəbi rahimahullah, İbn Həcər rahimahullah, elə onların söylədiyi, bundan qabaq onlar rəvayət gətirdilər ki, İbn Həcər zəif ravi sayıb. Bəli, İbn Həcər deyib ki, zəif ravidir. Lakin İbn Həcər rahimahullah sonra görün nə deyir? Bu sözləri onlar oxumazlar. Çünki onlara sərf etməz. İbn Həcər deyir ki, hədisdə zəif idi, lakin tarixdə güclü idi. Sonra görün nə deyir? Zəhəbi deyir ki, tarixi yaxşı bilən idi. Təbəri deyir ki, tarixdə qaydlası idi. İbn Kəsir deyir ki, onun rəvayət etdiyi tarix ən etibarlı sayılır deyir. İraqın tarixini bilən ən yaxşı tarixçi idi. Subhanallah lazım. Yaxşı bəs onda Əhlüsünnə mənbələrini müraciət edirsinizsə, Əhlüsünnə mənbələrini sərf eləyəndə oxuyursunuz, heç olmasa bunları axıra kimi oxuyun da. Seyf İbn Ömər haqqında, əgər onun zəif ravi olduğunu, yəni hədis elmində zəif ravi olduğunu söyləyən alimlər, elə onun tarix məsələlərində etibarlı olduğunu söyləyirlər. Yəni tarixi güvənilir, etibarlı və İraqın tarixini ən yaxşı bilən kimsə kimi onu tanıdıblar. Bu da Əhlüsünnə mənbələrindən deyil, əlhamdülillah. Yəni, insanlara oxuyanda bunu da oxumaq lazım. Lakin biz sizinlə burada da razılaşırıq və deyirik ki, biz dedi axı, Əhlüsünnə mənbələrinə toxunmayacaq. Çünki bizə Əhlüsünnə mənbələri lazım deyil, çünki siz qəbul eləməyəcəksiniz. Biz bunu ilə razılaşmışıq. Ki, siz qəbul eləməyəcəksiniz onsuz da. Sərf edəndə gətirirsiniz dəlilləri, lakin o da bilir ki, siz bunları hamısını inkar edirsiniz. Bəli, biz razılaşırıq ki, bütün bunlar söylədiklərimiz hamısı Əhlüsünnə mənbələrində idi. Təbəridən tutmuş, İbn Kəsirdən tutmuş, hamısından gətirdi və Seyf İbn Ömərdən də gətirdi ki, o zəif ravidir, razılaşdıq. Razılaşdıq, qoyduq Əhlüsünnəni qırağa, keçdik Əhlişiyə mənbələrinə və biz Əhlişiyə mənbələrindən, inşallah ki, növbəti dəstə danışacaq, Əhlişiyə mənbələrindən oxuyacaq ki, onların mutaqaddim, yəni keçmiş alimləri, müasirlər yox. Müasirlər özləri bir-birlərinin arasında qırğındadırlar, onun olub-olmaması barəsində. Mutaqaddim alimlərinin əksəriyyəti, onlar etiqad ediblər ki, Abdullah İbn Səbah adında insan olub və Həzrət Əlinin ilahlığını və həmçin Abu Bakrın və Ömərin söylüməsini ilk olaraq nəşr edən, yayan bir kimsə olub. Və bu bağrədə Növbəxti Firaqu Əşşiyyə kitabında həmçinin Tusi, həmçinin Rical-Kəşi, Ravilər adlı kitabında hamısını qeyd etmiş və bu hədislərin hətta mutavatir dərəcəsindən gəlib çatdığını söyləmişdir. Biz dedik, sünnələri qoyduq qırağa. Bilik, siz onunla razı. Biz sadəcə bunları oxuduq ki, bir insanlar bilsinlər ki, sünnə, Əhlüsünnə mənbələrində bunlar var. Biz indi Əhlişiyyə mənbələrindən bunları hamısı oxuyacaq. İnşallah ki, dəyərli müsəlmanlar, Allah subhanahu taala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı, bərəkətli etsin. Səbrlə. Yəni hər bir kəsdən tövsiyəm odur ki, artıq əskik danışmadan, kimlərisə dərhal nədəsə ittiham etmədən səbrlə dinləyin inşallah. Yəni biz əvvəldə də söylədik. Bütün bu dərsləri səbrlə dinləyin. Səbrlə dinləyin, özünüz görəcəksiniz və o suallar sizdə hamısı yaranacaq. Niyə görə məgər bu İslamdır, məgər Peyğəmbər sallallahu əleyhi və səlləm belə bir şeyləri bizə əmr edə bilərdimi? Məgər İmam Cəfər Sadiq olsun, Musa Əkazın belə bir sözləri deyə bilərdimi? Bunlar hamısı sizdə yaranacaq bu sual. Sadəcə sizdən bir balaca səbirli olmağınızı tövsiyə edirəm. Heç kəsin haqqına girməyin, səbirli olun və bütün bunların hamısının mənbələrinə kimi mən sizə verəcəm. Gelin özünüz araşdırın, o tələbələrinizi qoyun qabağı, açın qoyun kitabları, deyin ki, bizə oxuyun və başa salın ki, niyə görə bu hədisdə, bu rəvayətlər bizim kitablarımızda var və bunlar hamısı nə mənanı daşıyır. Ona görə də kimisə ittiham etməmişdən qabaq səbirli ol. Çünki dediyin hər bir kəlməyə görə Allahın qarşısında cavab verəcəksən. Necə ki, Həzrət Əli Rəcəlləhu deyərdi ki, ağzın, nə qədər ki söz sənin ağzındadırsa, sən onun ağası o sənin qulundur. Nə vaxt ki sənin ağzından çıxdı, olursan sən onun qulu, o sənin ağası, ağam. Ona görə də Həzrət Əlinin bu sözünü riayət edərək dilinizi qoruyun, səbirli olun. Sadəcə sizdən tələb olunan səbir etməkdir. Səbir etməkdir.
biz bu şeylerin heç birini əhli şiyəni gözdən nifrət etməyə, əhli şiyəni təqdir etməyə, əhli şiyəni alçatmaq üçün demirik. Biz bunları söyləyirik ki, insanlar həqiqəti görsünlər. İnsanlar doğrunu görsünlər. Və bilsinlər ki, şiyəli siyasi bir cərəyandır. Və İslam dininə heç bir əlaqəsi yoxdur. Allah subhanahu taala bizə bu işimizdə yarımçı olsun. Bizi güc qüvvət versin. Düşmənlərimizin qəlbinə qorxu zəlili, bizləri olsa onların gözündə izzətli, qüdrətli, qüvvətli və hürmətli etsin. Allaha əmanət olun. Abdullah ibn Səbah barəsində şiə mənbələrindən danışırıq. Əs-salamu aleykum, tullahi barakatuhu.